اللهم صل على محمد وآل محمد أعوذ بالله السميع العليم من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وعلى أهل بيته الأطيبين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد قال الحكيم في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم قل ما يعبع بكم لولا دعاؤكم فقد كذبتم وسوف تكون لزاما صدق الله العلي العظيم الله تعالى ettiğiniz ibadetleri, duaları, okuduğunuz ayetleri kabul etsin inşallah. Allah'ımızı bu ayın bağışlanmışlarından karar versin inşallah. Şükürler, sonsuz şükürler olsun Rabbimize. Bir daha bu aziz günlerde bizi görüştürdü inşallah. Aziz ve değerli tamaşaçılar, bacı ve kardeşler, yadınızda olsa geçen görüşümüzde Hazreti Resulullah'ın Şabaniye münacatından dua okun fihi müstecabun Ramazan-ı Mübarek ayında sizin dualarınız kabuldu. Duanın barəsində, dualar niyə qəbul olmur, onun barəsində bir neçə nöqtələrə toxunmuşdu və danışmışdı. O mövzunun davamı olaraq dua. Allah təbarək və təala rivayətdə var ki, 4 dənə sir saxlayıb insanla öz arasında, insanlarla öz arasında xaliqimiz 4 dənə sirri saxlayıb. Onlardan biri budur. Allah təbarək və təala öz rəhmətin gizlədib bizim yaxşı işlərimizin içərisində. Bilmirik hansı yaxşı işimiz Allahın rəhmətinə səbəb olar. Ola bilər bizim nəzərimizdə böyük görsənən bir yaxşı iş içərisində riya olsun, Allahın rəhmətin bizə qazandıra bilməsin. Məsələn, tarixdə oxuyuruq, Harun Ər-Rəşidin xanımı, Zübeydə xanım Məkkəyə həd səfərinə getmişdi. Məkkəlilər şikayət elədilər Zübeydə xatuna, Ənvarül Məcalisdə yazır bunu. Buyurur Zübeydiyə şikayət elədilər Zübeydə xanım, Məkkə əhalisi susuzluqdan əziyyət çəkir. Bir dənə zəmzəmdir, Məkkənin ətrafına çatmır. Məkkə ağzı gəlir, o sudan istifadə edir, susuzluqdan millət əldən gedir. Deyir Zübeydə xatun xəzinədən 20 kilogram qızıl xərclədi və Məkkəyə çox uzaq yerdən su çəkdirdi. Su çəkdirdi. Hamı dedilər ki, Zübeydə cənnəti aldı bu su çəkdirməklə. Neçə dənə gözəl ehsan var Həsənətin cariyə. Biri də su çəkdirməkdir. Bəli, hamı dedi Zübeydə cənnəti satın aldı. Zübeydə xatun dünyadan gedəndən sonra neçə yüzlərlə insanın yuxusuna girdi. Gördülər Zübeydə cəhənnəm əhlidir. Sordular Zübeydə xanım, bəs sən bu boyda gözəl əməl eləyibsən, hanı sənin rəhmətin, hanı sənin cənnətin? Dedi Allahın birliyinə and olsun ki, o etdiyim əməldən bir qıran da, bir qəpik də bizimlə gəndə mənə vermədilər. Onun hamısını mal sahiblərinə verdilər. Əməl zahirdə çox böyük əməldir. Amma görürsən batində, həqiqətində özcənin cəmaatın malın xərcləməkdir. Cəmaatın haqqını ayaqlamaqdır. Amma zahirdə yox, əməl sahiblərinə, mal sahiblərinə verildi. Bizim amma nəzərimizdə ilk baxışdan deyirdilər Zübeydə rəhmət qazandı. İlahinin rəhməti bizim yaxşı işlərimizin içərisində gizlidir. Mən mütaliə zamanı gözəl bir dənə hekayəti bir nəfərin dilindən olmuş bir hekayəti oxudum. Zehnimə gəldi deyim, çünki çox qiymətli və gözəl söz var bunun içərisində. Bir nəfər deyir, mən özüm fəhlə idim. Dolanışığım da çətin idi. Xüsusən bu qış ayları gələndə evdə oturardım, bir iş olmazdı. Kürəyimi qoyardım çiğdimə, düşərdim küçə bə küçə qar təmizləyərdim evlərin üstündən.
evlerin üstünde garı temizlerdim, pul alardım, 10 tümen alardım. Deyir bir gün evden çıktım, çok da çetin dolanardım. Evden çıktım, gar yağmıştı, sevinirdim ki işim var. Evden çıktım, darvazadan hayatın kapısından çıkanda gördüm garın arasında 3 tane balaca pişik balası garın arasında üşüyürler möhkəm. Yazığım geldi, götürdüm bunları, büktüm eteğime, qaytardım eve, hanıma dedim, bunlar yazıqdır, bunlara sobanın yanında, peçin yanında yer ver, qoy ölmesinler soyuqdan. Pişikleri koydum eve, qayıtdım küçüğe çıkanda gördüm bir nefer geldi, dedi, ağa sen qar təmizləyənsən, benim evimin qarını təmizləmək lazım. Neçə dedim on tümeni, istedim gidim o yandan biri geldi, dedi, benim evimi təhlükədədir, birinci mən için gedəcəyik. O yandan biri geldi, o kadar bu insanların arasında mübahisə yarandı, evin qiyməti qalxdı oldu 1000 tümən. Getdim bir evin üstünü töktüm 1000 tümənə, akşama kadar 10 tane ev üstü töktüm, bir gündə 10.000 tümən pul kazandım və geldim evə gördüm daha artıq, mənim fəhləlik eləməyə ehtiyacım yoxdur, əlimdə 10.000 tümən sərmayem var, ticarətə başladım. Ticaretime Allah bir bərəkət verdi. Bir ilin içerisinde mən olmuşam ərbab. O evimden de selamet yoxdur. İmarətim var. Özüm de oturduğum yerde, o təxtimin yanında, başımın üstünde bir dana gözel təxt düzeltmişim. O üç dana pişik balası için ki, mən onlara rəhm elədiyimə görə Allah məni rəhmətində qərq elədi. Əzizlər, bilmirik yola düşmüş bir balaca daşı, mani olan daşı götürüp kənara atmaq Allah'ın rahmetine bizi qovuşdura bilər. Ona görə bizim yaxşı işlerimizin içərisində Allah'ın rahmeti gizlindir. Yaxşı işleri özümüzə peşə eləyək ki, ilahının rahmetine qovuşaq inşallah. Allah'ın qəzəbi bizim günahlarımızın içərisində gizlindir. Bəzən böyük günahlarımızda Rəbbimiz bizi dünyada rüsva eləməz, işi olmaz bizdə. Amma xırda bir günahlarla Allah'ın qəzəbinə toxunarıq. Allah'ın qəzəbinə düçar olarak Allah'ın qəzəbi bizim günahlarımızın içərisində gizlindi. Ona görə deyirik, qayril məqzub aleyhim və Allah'ın. Allah bizi zəlalətə düşüb sənin qəzəbə düçar olanlardan eləmə. Hamı bunu dua eləyir. Bəli, Allah'ın qəzəbi bizim günahlarımızın içərisində gizlindi. Günahın böyüyü küçüğü olmaz. Nisbət götürəndə deyirlər, böyük günah, kiçik günah. Günaha baxma böyüklüyünə, kiçikliyinə. Bax gör, kimin qarşısında günah eləyirsən, ona diqqət elə. Ona diqqət elə ki, o böyüğün qarşısında günah etməyəsən. İkincisi, Allah təbarək və təala insanların içərisində öz dostların gizlədir. Öz dostların gizlədir insanlar içərisində. Bilmirik hansı insan Allah'ın dostudur. Ona görə insan faktoru o qədər önəmli bir varlıqdır Allah üçün. İnsanlarla o qədər ehtiyatla rəftar eləməliyik ki, bilmirik bəlkə o qəlbin sındırdığımız insan Allah'ın ən yaxın dostudur. Möminin qəlbin sındırmaq, Kəbəni uçurtmaq qədər günahdır. Möminin qəlbin sındırmaq, ha Kəbəni uçurtmaq. Ali Aleyhisselam buyurur, El-mu'minu a'zamu dərəcətən minəl Kəbə. Mömin Kəbədən dərəcə cəhətində yüksəkdir. Kim Kəbəyə cürət edib uçurda bilər? Amma möminin qəlbinə cürət edir insan bu dünyada. Bəli, insanlarla o qədər ehtiyatla rəftar eləyəcək ki, çünki bəlkə Allahın dostudur. Allah ona görə gizlədib dostların ki, həm o dost Ludan kənarda qalanlar xar olmasın. Həm insan bu xəzinəni, bu neyməti axtarsın, tapsın, ona görə hamı ilə yaxşı rəftar eləsin. Keçirəm, bu da bir ayrı mövzudur. Çünki mövzumuz ayrı bir şeydir. Üçüncüsü, Allah təbarik və teala Ramazan-el-Mübarək ayının içərisində Qədr gecəsini gizlədi. Bilmirik hansı gecə Qədr gecəsindir ki, inşallah qarşıdan Qədr gecələr gəlir. Onda məlumat verəcəyik inşallah. Qədr gecəsinin hansı olduğunu Ramazan el-Mübarək ayının içərisində bilmirik hansı gecədir. Ona görə Allah gizlədib ki, o gizliliyin içərisində
o nimeti, bu ayın içerisinde o nimeti insan axtarsın. Bu müsabıqa ayında, Ramazan el-Mübarək ayı müsabıqa ayıdır, İmam Hüseyin ağa buyurur. Yarış ayıdır ilahi rəhmətinə tərəf. İnsanlar axtarsın bu qədər gecəsini tapsın. Allah o gecənin tofiq tapanlarından bizi qərar versin inşallah. Və nəhayət dördüncü gizlilik Allahla insanların arasında duadır. Duanın qəbulluğudur. Allah Teala duanın qəbulluğun gizlədib, icabəti gizlədib duanın içərisində. Bilmirik hansı duamız qəbuldur, hansı duamız qəbul deyil. Kim deyə bilər hansı duamız qəbuldur, hansı duamız qəbul deyil. Ona görə tövsiyə olunub ki, duadan qafil olmayın. Daim dua eləyin. Daim dua eləyin ki, xüsusən bəndənin kövrək anlarında Allah Teala insanın anına o qədər önəm verir, o anda duanı rədd eləməz. Yağış yağanda dua rədd olunmaz. Atanın, ananın öz övladı barəsində etdiyi dua rədd olunmaz. Məzlumun duası rədd olunmaz. Əzizlər, bu məsələlərə diqqət eləyək inşallah. Duasız ömrümüz duadan qafil olmasın. Bəs keçən dəfə biz keçən görüşümüzdə duaya mani olan səbəbləri Peyğəmbərimizin dilindən sadaladıq. Hədisi qudsi də var. Bəs duanın qəbul olunmağın şərtlərindən mühümü biri budur ki, hədisi qudsi də var. Enni vada'tu icabətə dua fi loqmətil halal. Biz duanın qəbulluğun qoymuşuq halal tikələr, halal yemək. İnsanlar axtarırlar başqa yerdə. Bilirsiniz nə deyir Rəbbimiz bizə? O ağızdan ki halal tikə keçir, o ruh diri qalır və o ruhun duası Rəbbimizə yetişər. Mən bir dənə loru bir misal verirəm, üzr istəyirəm hamımızdan. Baxın, adi bir dənə maşın biz minirik. Maşının bakının ağzı onun yemək ağzıdır. Oradan məsələn benzin mütəxəssis qoyub oradan geçsin, ya dizel mütəxəssis ayırıb, ya dizel ya benzin. Bunun ikisindən biri maşının mühərrikin hərəkətə gətirər. İndi mən maşının o yemək ağzını, bakının ağzını açam, dünyanın ən gözəl yağı olan məsələn kərə yağın, bitki yağın, nehrənin yağın tökəm ora, deyəm ki, ya ən gözəl bulaq suyunu tökəm ora, sonra mən deyəm ki, axı bu maşın niyə getmədi? Çünki o mühərriki hərəkətə gətirən iki şeydir. Onun mütəxəssis bu ağzı qoyub, oradan benzin ya dizel geçsin. Bizim mütəxəssisimiz, bizim Rəbbimiz bu ağzımızı qoyub, buradan halal tikə gedəndə bizim mühərrikimiz hərəkətə gəlir. Ruhumuz hərəkətə gəlir, ölmür. Halaldan başqa bir şey getsə, haram öldürür ruhi və qoymur o ruhdan, o ruhun sahibinin ağzından çıxan dua göyə geçsin, Rəbbimizin huzuruna geçsin. Sizin üçün bir dənə misal və isbat üçün bir söz deyirəm. Həzrəti İmam Hüseyin əleyhissalam Kərbəlada 30 min qoşunla üzbəriz dayanmışdı. Allahın hüccəti danışırdı. İndi bir dənə mənim kimi bir günahkar bəndə danışır və hamı diqqətin ayırır ki, görək bu nə danışır? Hala onlar yaşayırdı, biz danışırıq. Onlar dini yaşayırdı, biz danışırıq. Həzrəti İmam Hüseyin əleyhissalam danışırdı. Allahın canlı Qur'anı danışırdı. Allahın hüccəti danışırdı. Özünün kimliyin, o insanların səhvdə olduğunu deyirdi. Gülürdülər, çəpik vururdular, gülürdülər İmam Hüseyin əleyhissalamın danışığına. Həzrət buyurdu, buyurdu, haqqız var məni eşitməyəsiz. Çünki haram yemək qəlblərizi öldürüb. Haram yiyəndə insanın eşidən qulağı, görən gözü tutulur. İnsan Allahlıq iddiasına qədər gedir, çıxır. Hər nəyi var özündən aşağı görür. Haram yemək insanı insanlıqdan salır. İnsanın ruhiyyəsini öldürür. Haramlardan özümüzü gözləmədikcə bizim dualarımız, əzizlər, qəbul olmur. Vəxtimiz tamam olmaq üzrədir. Mən inşallah bir dənə də üləmanın, ustadların birinin danışığından götürdüyüm bir yadigar xatirəni ərz eləyim və ərzimi tamam eləyim. Gələn görüşlərimizdə inşallah mövzunu genişləndirib və xatirəli şəkildə danışarıq inşallah. Üləmadan biri danışırdı öz başına gələn hadisəni. Buyururdu, mən bir dəfə qumdan çıxdım, Təbrizin kəndlərindəndir, Təbrizin kəndinə gedirdim.
deyir, gəldim avtovağzalda avtobusa minmək üçün, maşına minmək üçün yolda biraz şirniyyat alım ki, dükandan yemək üçün. Girdim dükana, mağazaya şirniyyat alam. Dedim ağa, dükancıya dedim ki, o şirniyyatdan ver. Gördüm, elə qəzəblənib, dükancını kimsə əzəbləşdirib. Götürdü, 4 dənə təmbakı attı tərəziyə. Götür, elə götür dedi ki, qorxumdan götürdüm və pulunu da verdim. Sonra qorxa-qorxa dedim, ağa, mən təmbakı istəməmişdim. Mən şirini istəmişdim yolda yeməyə. Dedi, ağa, onda qaytar, mən bağışla, əsəbi olunum. Dedim, yaxşı, eybi yoxdur, götürmüşəm, bunun pulunu vermişəm, şirini də ver. Deyir, şirniyyatı götürdüm, çıxdım. Gəldim, elə bildim ki, öz kəndimizə çatmışıq, çoxdan da ayrılmışam kəndimizdən. Öz kəndimizə elə bildim, çatmışıq, sürücüyə dedim, saxla. Saxladı, düşəndə gördüm, öz kəndimizə bir kənd qalır hələ, bizim kənd deyil. Utandığımdan da demədim, öz kəndimizi tanımamışam. Düşdüm yerə nəhayət, dedim, yavaş-yavaş yaz havasıdır, gedərəm. Gördüm, axşam düşür, getsəm yolu itirərəm. Döndüm, bir qapını döydüm. Ev sahibi içərdən salama cavab gəldi. Salamun aleyküm, aleyküm salam. Dedim, olar Allah qonağı saxlayasız. Dedi, buyur, qapı açıqdı. Daxil oldum içəri, gördüm. İki gözləri kör bir kişi əyləşib və əlin qaldırıb, deyir, ilahi, mənim təmbakümü yetir. Deyir, dayandım bir an qapıda. Dedim, Rəbbim, məni orada avtovağzalda məcbur eləyib, mənə dükana saldın, oradan əsəbləşdi dükancı, təmbakını şirin əvəz verdi. Mən də onu qaytarmadım, götürdüm. Öz kəndimizə yox, bu kənddə düşdüm. Bunlar sənin hamısı proqramındır, Rəbbim. Şükürlər olsun. Və o zaman məni gətirdin, çıxardın bura ki, burada kişi əlin qaldırıb səndən təmbakı istəyir. Dedim, ağa, buyur, Allah təmbakıları göndərdi. Gecəni qaldım ondan, iki gözləri kör bir kişi ilə qaldım, gördüm bunun bəsirət gözləri açıqdı. Səhər durdum gedəndə, dedim, ağa, 4 dənə təmbakı idi, birini istifadə edibsən, 3 dənə də var onun yanında, onları da götürərsən, mən təmbakı əhli deyirəm, deyiləm, dedi, ağa, götür təmbakıları, çıx, mənlə Rəbbimin arasına girmə, dünən səndən göndərən Rəbbim bugün başqasından göndərəcək. İnsan haram yeməyəndə ruhu diri qalır və Rəbbi ilə rabitə yarada bilir. Allahı and verirəm İzzət və Cəlali hörmətinə, Allah Taala ölən günə qədər halal, halal, halal və minnətsiz ruzi hamımıza nəsib eləsin inşallah. Allah Taala ölkəmizi, millətimizi, cəmiyyətimizi, dünyamızı haramlardan amanda saxlasın inşallah. Haram ruhu öldürür, Allah ruhlarımızı haramdan amanda saxlasın inşallah. Allah'a and verirəm İzzət-i Cəlali hörmətinə. Allah cəmi ruzi çətinlikləri çəkənlər, çəkən mömin, möminə bol ruzi nəsib eləsin inşallah. Dünyamıza əminəmanlığı ruzi inayət eləsin, zamanımızın imamının zuhurin təcil eləsin inşallah. Dünyada Kəbənin, Peyğəmbər qəbrinin, Əhl-i Beytin ziyarətin, ahirətdə şəfaətin əlimizdən almasın inşallah. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.